sosializminin banisi, xoşbəxtlikdən Azərbaycan türkü olan Əli Böyük Hüseynzadənin güzəlliyinə və eyni zamanda eyni tarixə təsadüf edən Beynəlxalq Ana Dili Günü ilə bağlı keçirdiyimiz tədbirə gəldiyinizə görə salamlayıram. Və arzu edirəm ki, bu kimi tədbirlər hər zaman bizim cəmiyyətimizdə ictimai siyasi fikrin formalaşmasında, eyni zamanda tarixi yaddaşımızın yaşamasında təsirli olsun. Təbii ki, bu iki tarixin üst-üstə düşməsinin özündə də bir simbolikliyi var, bir rəmzi anlam var. Nəyə görə? Çünki Əli Bəy Hüseynzadə də dilimizin, mədəniyyətimizin keşiyində durmuş. Ona görə biz Əli Bəy Hüseynzadə şəxsiyyətinə bir bəşəri şəxsiyyət kimi hər zaman baxmalıyıq. Eyni zamanda nəzərinizə çatdırıram ki, dünən beynəlxalq səviyyədə Beynəlxalq Ana Dili Günü qeyd olundu. 21 fevral 1999-cu ildən Beynəlxalq Ana Dili Günü kimi qeyd olunur UNESCO-nun qərarı ilə. Bildiyiniz kimi, 1952-ci ildə Pakistanda Bengal dilində məktəblərin təsis olunmasına qarşı Pakistan polisi, Pakistan təhlükəsizlik qüvvələrinin Bengal əhalisinə qarşı belə deyək, agresiv davranışı nəticəsində 4 nəfər həlak olmuşdur. Belə, elə buna görə də Bengal səfirinin təşəbbüsü ilə 1999-cu ildən UNESCO bunu Beynəlxalq Ana Dili Günü kimi həmin gün, yəni 21 fevralı Ana Dili Günü kimi qeyd edir və biz nəyə görə Ana Dili Gününə belə ilgi göstərir? Təbii ki, uzun illər Sovet dönəmində bizim ana dili ilə bağlı aşağı-yuxarı problemlərimiz olmasa da, amma bizim böyük hissəmiz, yəni Güney Azərbaycanda yaşayan insanlarımız ana dili ilə bağlı hər zaman baskıya məruz qalıblar. İstər Pəhləvilər dönəmində, istərsə ondan sonra yaranan nisbi azadlıq yenə də bizim soydaşlarımızın ana dili problemlərini həll etməmişdir. Və dünən Güney Azərbaycanın müxtəlif şəhərlərində olan ana dili günü mərasimlərinə İran təhlükəsizlik və polis qüvvələrinin basqını və artıq hal-hazırda 200-dən artıq adamın həbs olunması, müxtəlif şəhərlərdə, o cümlədən Əhərdə 100-ə yaxın adam həbs olunub, İslam şəhərdə, yəni Tehran ətrafında insanlar həbs olunub, bundan başqa Zəncanda, Miyanada həbs olunanlar haqqında məlumatlarımız var. Bütün bunlar onu göstərir ki, hələ də bizim insanlarımıza ibtidai haqqı olan ana dilinin verilməsində rəsmi Tehran hələ də, belə deyək, öz onların haqqının verilməsində müəyyən olunmuş hüquqları verməkdən çəkinir. Yəni, Konstitusiyanın 15-ci maddəsində göstərilən haqları verməkdən çəkinir. Hər iki tədbir haqqında mən çox geniş danışmaq istəmirəm, çünki kifayət qədər bugünkü tədbirdə məlumatlı olan alimlərimiz, kifayət qədər bu sahənin biliciləri olan alimlərimiz iştirak edir. Siz bilirsiniz, onun babası Axund Şeyxülislam, Qafqaz şeyxi olmuşdur. 32 il Qafqaz müsəlmanları Şeyxülislam olmuşdur. Əli bəy, mən istəyirəm ona Hüseyinzadə deməyək, o özünə Turan soyadını götürmüşdür. Əli bəy Hüseyinzadə haqqında Ziya Köçab Yalavaz deyir, Məhəmməd Hadi Dahi deyir. O dönəmdə Avropada sosializm iki istiqamətdə inkişaf edirdi. Bir marksizm ki, onun kökündə fəhlələrin diktatorluğu, fəhlə diktatorluğu, proletar diktatorluğu dayanır. Marksizmin kökü bundan ibarətdir. Amma Emil Durkheim də kollektiv şuurun yüksəldilməsi və şəxsiyyətin əxlaqı təşmilləşdirilməsi nəzəriyyəsidir o. Kollektiv şuurun yüksəldilməsi və şəxsiyyətin əxlaqı təşmilləşdirilməsi. Bu, həm Şeyx Cəmaləddin Əfqaninin şərq ölkələrində ən çox dəstəklədiyi siyasi doktrinə çevrilmişdir və yaymaq istədi. Bu, həm də Əli bəy Hüseynzadənin ən çox üstündə durduğu və dəstəklədiyi bir baxış idi. Əli bəy Hüseynzadənin idealist sosializminin əsasında Emil Durkheimin və Bergsonun fəlsəfəsi durmuşdu. Və bunu qeyd edim ki, Əli bəy Hüseynzadənin bu sosialist baxışları sonra yenə də Müsavat Partiyasının solidarizm nəzəriyyəsinin doğmasında da çox böyük etkili olmuşdur. Əli bəy Hüseynzadə solidarizmi çox təəssüf ki, Azərbaycanda müsavatçılıq təbliğ olunarkən bizim sosial dövlət modelimiz olan solidarizm nəzəriyyəsi tətbiq olunmur və heç bu barədə çox az yazılır. Solidarizm nədir? Fəhlə diktatorluğu deyil, cəmiyyətdə bütün sosial təbəqələr arasında harmoniya və bərabərlik yaratma.
Bunu qeyd edim, əzizlərim, bu gün bilirsiniz ki, Avropada neoliberalizm inkişaf etməkdədir. Liberalizm deyil, neoliberalizm. Liberalizm fərdiyyətin hüquqlarını, iqtisadi hüquqlarını aşırı şəkildə tanımaqdır. Neoliberalizm isə etatizmlə, yəni dövlət nəzarəti ilə liberal hüquqların sintezidir. Baxın, bugün bu solidarizm deməkdir. Sadəcə onu neoliberalizm adlandırırlar. Bugün ən yeni Avropalılar, Avropa iqtisadçıları artıq neoliberalizmə qayıdır. Və bu onu göstərir ki, həm Əli bəy Hüseynzadə, həm Ziya Köçal, həm Məhəmməd Əmin Rəsulzadə, həm Kərim Odər solidarizm yazarkən nə dərəcədə haqlıydılar. Və biz bugün Azərbaycanda partiyalar liberalizmi bu qədər ki, yüksək dəstəkləyirlər. Biz qərbin arxasınıza gedirik. Biz hələ liberalizmi dəstəkləyirik, qərb isə hələ solidarizmə dönür. Və bilirsiniz, İsveçdə də bu nəzəriyyə tətbiq olunur. Yəni, solidarizmin qayəsi nə idi? Sosial dövlət ideyası. Əli bəyin idealist sosializmin əsasında nə dururdu? Sosial dövlət ideyası. Və hesab edirəm ki, bu gündə Azərbaycan sosial dövlət ideyasını əsas almalıdır. Çünki cəmiyyətdə ən kasıbla varlar arasında harmoniya yarada bilən yeganə nəzəriyyə budur. Əli bəy Hüseynzadə eyni zamanda siz bilirsiniz tərcüməsi idi. O, siz təsəvvür edin, Firdovsinin Şahnamə əsərini, Homerin İlyada əsərini, Eskinin Zəncirlənmiş Prometey əsərlərini tərcümə etmişdir. Əli bəy Hüseynzadə Latın dilini, Yunan dilini, Fransız dilini, İngilis dilini, Rus dilini, Ərəb, Fars dillərini bilən bir insan idi. Və amma eyni zamanda Əli bəy Hüseynzadə rəssam idi. Həmçinin ən çox onun haqqında nəyi deyirlər? Üzeyir Hacıbəyovun Leyli Məcnun operettası oynanarkən həmin quruluşçu rəssam Əli bəy Hüseynzadə olmuşdu. Lakin Əli bəy Hüseynzadənin mən əsas fəaliyyətində nəyə önəm verirəm? Siz bilirsiniz ki, Birinci Dünya Müharibəsi ərəfəsində Turan Heyəti adlı bir qrup qurulmuşdu. Bu qrup Rusiya türklərinin azadlığı, haqlarının müdafiəsi uğrunda mücadilə aparırdı. Bu qrupun tərkibində Əli bəy Hüseynzadə və Əhməd Ağaoğlu da fəaliyyət göstərirdi. Turan qrupu Avropaya səyahət edərək bütün Avropada olan baş nazirlərlə, parlament nümayəndələri ilə Avropa şəhərlərini gəzərək, ölkələrini gəzərək Rusiya müsəlmanlarının, Rusiya türklərinin haqlarının müdafiəsinə çağırış etmişdilər. Və iki sənəd çap etmişdilər. İki sənəd hazırlamışdılar. Rusiya türklərinin hüquqlarının qorunması uğrunda təkliflər paketi və bir dənə də bəyannamə hazırlamışdılar. Turan qrupu Əli bəy Hüseynzadənin burada fəaliyyəti çox aktiv olmuşdur. Turan qrupu Rusiya türklərinin haqlarının mücadiləsi uğrunda ən böyük fəaliyyət göstərən bir qrupdur və məsələni Birləşmiş Millətlər Cəmiyyətinə belə aparmağa çalışmışdırlar. Əli bəy Hüseynzadə həyatı boyu Rusiya türklərinin istiqlaliyyəti uğrunda mücadilə edən şəxslərdən biridir. Eyni zamanda Əli bəy Hüseynzadə Azərbaycan Cümhuriyyətinin gələcəyini nə cür görürdü? Bir məsələni qeyd edib. Həm Əhməd Ağaoğlu, həm Əli bəy Hüseynzadə Azərbaycanın gələcəyini əsasən Osmanlı və yaxud da Türkiyə ilə inteqrasiya olunmuş şəkildə görmüşdür. Buna bu məsələ də xüsusi önəm verməliyik. Bugün Azərbaycanda türk düşmənləri, türkçülüyün düşmənləri anti-türkiyəsi bir mövqə sərgiləməkdədirlər. Xaricdə Azərbaycan türk ölkəsi kimi təqdim etməyə çalışsalar da, çünki Türkiyə strateji müttəfiqi kimi mövqə sərgiləsələr də xarici siyasətdə. Amma daxildə anti-türkçü və anti-türkiyəsi bir siyasət izlənməkdədir. Amma həm Əhməd Ağaoğlu, həm Əli bəy Hüseynzadə Türkiyə ilə Azərbaycanın inteqrasiyasına xüsusi önəm verir. Və bir məsələ qeyd edin, Əli bəy Hüseynzadə Azərbaycanın gələcəyini üç tərzdə görmüşdür. Qafqaz Federasiyası şəklində, Qafqaz Birliyi şəklində,
müstəqil Azərbaycan dövləti şəklində və Osmanlıya birləşmiş Azərbaycan. Bilirsiniz, Nuru Paşa Azərbaycana gələrkən Əhməd Ağaoğlu onun müşaviri idi və Məhəmməd Əmir Əsuzadə, Nəsib bəy Yusif bəyli və Nuru Paşa və Əhməd Ağaoğlu arasında çox gərgin diyaloq getmişdi. Əhməd Ağaoğlu təklif edirdi ki, Azərbaycan Türkiyəyə birləşsin, amma Nəsib bəy Yusif bəyli və Məhəmməd Əmin bəy artıq Azərbaycanın yüksək inkişaf, yüksək mədəniyyət keçirdiyini və müstəqil dövlət ola bilmə əzmini orada göstərmişdilər. Məhz o danışıqdan sonra Türkiyə Osmanlı Azərbaycanın istiqlaliyyətini tanımışdı. Əli bəy Hüseynzadə eyni zamanda İstanbul Darülfünündə illər boyu dərs deyib, yüzlərlə tələbələr yetişdirib. Nə deyim Əli bəy Hüseynzadə haqqında? Bilmirəm, onu tam əhatə edə bildim mi? Yəni, amma Əli bəy Hüseynzadə idealist sosializmin banisi, panturanizmin banisidir və bunu qeyd edeyim. Ziya Köçal Əli bəy Hüseynzadənin yetirməsidir və Türkiyə Cümhuriyyətinin qurucularının bir çoxları Əli bəy Hüseynzadə ideyaları ilə necə deyim, bu mücadiləyə çıxmışlar. Həm Türkiyə Cümhuriyyətinin qurulması, həm Azərbaycan Cümhuriyyətinin qurulması, həm də Əli bəy Hüseynzadənin təsiri ilə olmuşdur və bu cümhuriyyətlər onun, həm də onun əsərləridir. Bu cümhuriyyətlərin qurulmasının teorik nəzərə əsaslarını o hazırlamışdır. Əli bəy Hüseynzadə Türkiyənin təhsil və maarif həyatında çox aktiv iştirak etmişdir. Hətta bilirsiniz ki, o bir il maarif naziri belə olmuşdur. Müxtəlif vəzifələrdə işləmişdir, müxtəlif dövlət vəzifələrində işləmişdir. Eyni zamanda Rusiyada keçirilən 1905-ci ildə Qafqaz Müsəlmanları Kongresində Azərbaycanı təmsil etmişdir. Yəni, o dönəmdə Topçubaşov, Əhməd Ağaoğlu, Əli bəy Hüseynzadə hər üçü Azərbaycanın Rusiya türklüyünün və Osmanlı türklüyünün istiqlalı, inkişafı yönümündə bircə fəaliyyət göstərmişlər və ömürlərinin sonuna qədər də bu yola sadiq qalmışlar. Onlar millətimizin sərvətləridir və millətimizin dəyərləridir, əzizlərim. Vətən təkcə coğrafiya deyil, vətən həm də dəyərlərin məzmusudur. Əli bəy Hüseynzadə və Məhəmməd Əmir Rəsulzadə bizim dəyərimizdir, vətənlə eyniləşən dəyərlərimizdir. Diqqətinizə görə çox sağ olun. Əli bəy Hüseynzadə ilə bağlı ən geniş yayılan şeirlərdən biri budur. Ucundadır dilimin, həqiqətin böyüyü, nə qoydular deyəyim, nə kəsdilər dilimi. Bilirmisən cahillər, nə etdilər vətənə, nə qoydular uyuya, nə qoydular oyana. Ayıltmadı qələmim, şu türk ilə əcəmim, nə qoydular yazayım, nə qırdılar qələmi. Bu düşündürücü şeirin yazarı bütün türk dünyasının mücahidi, bütün türk aləmində bir haqq elçisi, bütün türk xalqlarının siyasi və milli əsarətdən azad olması uğrunda mübariz, hələ öz sağlığında yalavaz, yəni peyğəmbər adlandırılan böyük Azərbaycan mütəfəkkiri Əli bəy Hüseynzadədir. Milli tariximizdə filosof, ideoloq, publisist, tənqidçi, şair, tərcüməsi, rəssam kimi tanınan, milli qurtuluş, istiqlaliyyət məramının carçısı, türk xalqlarının vahid turan ideyası ətrafında birləşdirməyə çalışan, türkləşmək, islamlaşmaq, avropalaşmaq ideoloji sisteminin yaradıcısı Əli bəy Hüseynzadə 1864-cü ildə Azərbaycanın Salyan qəsəbəsində anadan olmuşdur. İlk təhsilini Tiflis Türk Müsəlman Məktəbində alan 1885-ci ildə Tiflis Gimnaziyasının müvəffəqiyyətlə bitirən, həmin ildə Peterburq Universitetinin fizika-riyaziyyat bölümünə qəbul olunan, 1889-cu ildə oranı bitirərək İstanbula gələn, İstanbul Ali Hərbi Məktəbində təhsil alan Əli bəy Hüseynzadənin yetkinləşməsində Qafqazın o dövrkü Şeyxülislamı olmuş ana babası Şeyx Əhməd Səlyaninin böyük Azərbaycan mütəfəkkiri
Şeyh Cemaleddin Əfqaninin xüsusi xidmətləri olmuşdur. Qədim Şərq, Yunan və Qərbi Avropa fəlsəfəsinə, Alman, İngiliz, Fransız, Rus və Şərq ədəbiyyatına dərindən bələd olan İstanbul Tibb Məktəbində Qərb fikirlərini, Qərb irfan və mədəniyyətini məktəbin professorlarından daha çox tanıdan tələbə yoldaşları üzərində bir peyğəmbər təsiri buraxan Əli bəy Hüseynzadə, tələbə yoldaşlarından biri olan məşhur Abdullah Cövdətin dediyi kimi bir Allah elçisi idi. Əli bəy Hüseynzadə Türkiyədə olduğu ilk illərdə Tərəqqi və İttihad Cəmiyyətinin fəal üzvlərindən biri olmuş, 1897-ci ildə hərbi hakim rütbəsi ilə Osmanlı-Türk-Yunan müharibəsinin iştirakçısı olmuş, cəmiyyət üzvləri davamlı təqib edildiyindən əvvəl İtaliyaya, sonra isə 1903-cü ildə doğma Azərbaycana gəlmişdir. Əli bəy Hüseynzadə Turan heyəti ilə birgə Budapeşt, Viyana, Berlin, Lozanna'da olmuş, Berlin'də Türk qövmləri, Lozanna'da Rus yadaşı xatlar, Stokholm'da sosialist kongreslərində iştirak etmiş, 1918-ci ildə Batum və Gəncədə olmuş, 1926-cı ildə məşhur alim Fuad Köpürlü ilə birlikdə Bakıda keçirilən 1-ci Türkoloji qurultayda iştirak etmiş və bu qurultayda Qərbin iki dastanında Türk mövzusunda çıxış etmiş, 33-cü ildə işlədiyi universitetdən təqaidə çıxmış və 1942-ci ildə Üsküdardakı evində 78 yaşında vəfat etmişdir. Ruhu şad olsun. Türk qanlı, müsəlman etiqadlı, müasir fikirli fədailər yetişdirmək missiyasını üzərinə götürən, Türk və İslam birliyi uğrunda ömrünün sonuna qədər mübarizə aparan şəxsi tərcüməyi hali ilə İslamın yaddaşına, bütövlükdə Türklüyün tarixinə çevrilən Əli bəy Hüseynzadə elə bir ömür yaşadı ki, bu ömür bitəndə o özü məmnun, aləm isə məmnun və pərişan oldu. Əli bəy Hüseynzadə parlaq zəkası, geniş dünya görüşü ilə Azərbaycan Milli Dövlətçilik Məşhurəsinin yaradıcısı kimi Türk dünyasının təfəkkür tarixində özünə məxsus yer tutmuş, milli ideologiyamızla bağlı düşüncələri ilə Türk xalqlarının gələcəyinə parlaq bir işıq salmışdır. Turan məşhurəsinin şeyxi, Azərbaycan türklərinin milli iftixarı, Azərbaycan türklərinin boyakarlıq sənətinin banisi, şair, ideoloq, rəssam, musiqişünas, filosof, jurnalist, münəccim, mütərcim, professor, doktor Əli bəy Hüseynzadə bugünkü Azərbaycan bayrağının simvolik rəmzidir. Diqqətinizə görə çox sağ olun. Əli bəy Hüseynzadə haqqında, onun Azərbaycan türklüyü üçün və türk dünyası üçün önəmi haqqında Faiq bəy də eşidək. Nədən Əli bəy Hüseynzadə məhz bu türk birliyi, İslam birliyi tez izlərdən çıxdı? Yəni, bu elə belə təsadüfi deyildi. Çünki həmin dövrdə artıq bir yandan Çar Rusiyasının ideoloqları, digər yandan indiki İran adlanan ərazidə İngiliz, xüsusilə də İngiliz-Amerikan düşüncəli ideoloqlar təsiri altında bu türklüyü parçalamaq daha da sürətləndi. Onsuz da parçalanmış, onsuz da Səfəvilərin çöküşündən sonra, Nadir Şahın da bu işi davam etdirməməsindən sonra, eyni zamanda da Osmanlının demək olar ki, güclüz bir hala gəldirdiyi dövrdə bəs türklərin yeni bir oyanışına ehtiyac var idi. Əli bəy Hüseynzadə bunu yaxşı dərk edirdi. Yəni, yeni bir oyanış, yeni bir İslam birliyi, yeni bir türk birliyi, hansı ki o İslam birliyi, o türk birliyi Sovet dövründə bizim şuurumuza yerilən o pantranizm deyildi, o pantürkizm deyildi, o mütərəqqi ruhluydu. Yəni, bir yandan Çar Rusiyasında, digər yandan Çində Uyğurların əzilməsi, o birisi tərəfindən Osmanlı dövləti, türk bir dövləti olduğu halda türklərin əzilməsi, bütün bunlar Əli bəy Hüseynzadəni düşündürməyə vadar etmişdi. Yəni, burada söhbət hər hansı bir Sovet dövründə, Sovet dövrünün ideoloqlarının yazdığı kimi burada hər hansı bir siyasi bir türk birliyindən bəhs olunmurdu. Burada söhbət əzilən türk xalqlarının yenidən oyanışından bəhs olunurdu. Əli bəy Hüseynzadə nə deyirdi? Deyirdi, artıq biz o qədər bu başqa əcnəblərin ideyalarından başımızı, kafamızı doldurmuşuq. Artıq özümüz kimi düşünə bilmirik. Artıq biz Əmir Teymura, artıq biz Çingiz Xana vəhşi qan içən kimi baxırıq. Halbuki Avropalılar öz vəhşilərini, qan içənlərini, deyək ki, Makedoniyalı İskəndərini, o birisini Napolyonu qəhrəman kimi təqdim edir. Yəni Əli bəy Hüseynzadənin məqsədi nə idi? İki əsas burada cizgini isə demək istəyirəm.
bu dönemdə iki əsas xətt Azərbaycanda da, Çar Rusiyasında da hakim idi. Bu xəttlərdən biri belə idi. Yenə də Rus, Xristiyan, Avropa və Qərb ideyasının gəlişdirmə, inkişaf etdirmək idi. Daha uzaqlara aparmaq idi. Birisilərə 1-ci Pyotrun vəsiyyətnaməsində də var idi. 2-ci xətt nə idi? Türk, İslam və Şərq mədəniyyətini dirçətmək və bərpa etmək idi. Mübarizə bunların arasında gedirdi. Əli bəy Hüseynzadə, Əhməd bəy oğlu 2-ci, yəni Türk, İslam, Şərq mədəniyyətinin ideyasının tərəfində idi. Ancaq Azərbaycanda bəzi mütəfəkkirlər var idi o dönəmdə. 19-cu əsrin sonu 20-ci əsrin əvvəlində. Onların bəziləri bilərəkdən və ya bilməyərəkdən Rus, Xristiyan, Avropa meyilli mədəniyyət və ideologiyasına xidmət edirdilər. Mənim fikrimcə Axundzadə, Cəlil Məmmədquluzadə daha çox o təsir altında müəyyən mənada Rus həmin o Çar Rusiyasının ideologiyasına uyğun olduğu üçün məs onlar mühacirətə getmədilər. Yəni baxın, Məhəmməd Ağa Şaxdaxlı mühacirətə getdimi? Getmədi. Şərq Rus çıxartdı. Nəyin dəstəyi ilə çıxardırdı? Çar Rusiyasının dəstəyi ilə çıxardırdı. Molla Nəsrəddinin müəyyən mənada inkişaf etməsi, hətta heç bir zaman öz fəaliyyətini dayandırmaması nəyin sayəsində idi? Çar Rusiyasının Molla Nəsrəddinin çıxmasına maraqlı olduğuna görə. Nədən həyat dayandı? Nədən irşad dayandı? Nədən füyüzat dayandı? Bunu düşünmək lazımdır. Çünki onlar milli ruhu təbliğatçıları idilər. Əli bəy Hüseynzadə tarix və mədəniyyət məsələlərində də əsas məqsəd nə idi? Çünki bir millətin şuurunun formalaşmasında iki amil var. Onlardan tarixdir və mədəniyyətdir. Öz tarixini doğru dürüst bilməyən, öz mədəniyyətini doğru dürüst bilməyən bir millətin nə bugünü var, nə keçmişi vardır. Əli bəy Hüseynzadənin savaşı siyasi savaş deyildir. Ancaq onu sonradan Sovet, yenə deyirəm, onu sonradan siyasi savaşa yozdular. Bu da bəllidir. Çünki Sovet Rusiyasının məqsədi Əli bəy Hüseynzadələri, necə deyirlər, Məhəmməd Əmin Rəsulzadələri, Əhməd Bəhovulları pansionist adlandırmaq. Bəs biz onlardan nə gözləməliydik? Biz onlardan gözləməliydik ki, o siz deməli Sovet Rusiyası 20-30-cu illərdə Azərbaycanın milli ruhlu aydınlarının hamısı repressiya etsinlər, sonra 50-ci illərdən sonra onları bəlaya gətirsinlər. Bu bəlaya deyildi. Bu Sovet Rusiyasının yenidən Azərbaycan xalqını şuuruna yetmək istədiyi odur ki, özünü bəraətçi formada göstərsin. Yəni güya bunlar hansısa deyək ki, Azərbaycan xalqına canı yanır və onların şey icabına bəraət verir. Bu bəraət deyildi. Bu Sovet Rusiyasının özünü yenidən möhkəmləndirməyin yeni bir dönəmi idi. Əli bəy Hüseynzadə böyük bir ideoloq idi. Bayrağımızın əgər cizgilərini cızmışdısa, onu parlament üzərinə qaldırmaq böyük dövlət xadiminiz və bugünkü Azərbaycan dövlətçiliyinin banisi məhz Məhəmməd Əmin Rəsulzadənin üzərinə düşdü və onun başçılıq etdiyi Milli Şuranın üzərinə düşdü. Və bunları biz hər zaman tariximizdə zirvələr kimi qeyd eləməliyik. Yəni, bir-birinin davamçısı olaraq, yəni Əli bəy Hüseynzadə irsinin davamçısı kimi Məhəmməd Əmin Rəsulzadəni görməliyik. Bu gün də Məhəmməd Əmin Rəsulzadənin qaldırdığı bayraq kimi bizim müstəqib olmaq kimi bir şansımızı əldə edəyibiz. Buyurun, Nüşabə xanım. Bir məsələ ilə bağlı, hələ öz çıxışıma başlamazdan öncə Fahid bəyin fikrinə münasibət bildirmək istəyirəm. Əli bəy Hüseynzadənin bizim gənclərə belə bir mesajı var idi. O deyirdi ki, mən müasir türk gəncini mənən millətçi, dünya görüşü etibarilə Avropalı görmək istəyirəm. Yəni, Avropalı deyəndə o əxlaq nəzərdə tutulmurdu. O, siz dediyiniz kimi, o milli kimliyə də təsiri nəzərdə tutulmurdu. O bir dünya görüşüydü, o bir qavrama qabiliyyətiydi. Yəni, söhbət burada zahiri görüntüdən gedmirdi. Həm də şuurlarda olan dəyişiklikdən gedirdi. Bax, buna mən istəyirəm ki, xüsusi diqqət yetirəsiniz. Hər bir millətin mövcudiyyatlığı üçün ilk növbədə onun dili gərəklidir. Məhəmməd Əmin Rəsulzadənin Yeni Lisançılar və Türkçülər adlı bir məqaləsi var. Orada da millətə tapşırır ki, siz dili göz bəbəyiniz kimi qoruyun. Yəni, dili olmayan millətdən millət olmaz. Əgər yəqin ki, xatırınızdadır, orta əsrlərdə Latın dili deyilən belə bir dil var idi. Sonra o dil məhv oldu, öldü, getdi və Latın milləti adlı bir millət eşitmisinizmi? Yoxdur elə bir millət. Çünki dil millətin yaşamağı üçün əsas vasitələrdən biridir. Yaxud Pifaqorun belə bir fikri var. Hər hansı xalqın xarakterini öyrənmək istəyirsənsə, əvvəl onun dilini öyrənməlisən. Yəni, dil xarakteri, xalqın mənəviyyatıdır, ruhudur. Bax, istəyirəm ki, bu məsələlərə xüsusi diqqət yetirək. Azərbaycan dili ilə bağlı, bayaq məruzəçilərlə də mən şərikəm, çox təəssüflər eləyirəm ki, bizim dilimizin hələ adını müəyyənləşdirə bilməmişik biz. Yəni, ən azı Azərbaycan dili bir yamaq kimidir. Biz türkük.
dilimiz de Türk dilidir. En azı fərqləndirmək üçün Oğuz Türkçəsi deyə bilərdik, Azərbaycan Türkçəsi deyə bilərdik. Hətta mən sizə deyim ki, bütün Türk xalqlarının içərisində ən maraqlı, qulağa yatımlı, dilə yatımlı dil məhz bizim dilimizdir. Bax, bizdə çox qəribə bir şeydir ki, danışıq dili var, ədəbi dil var, bədii dil var, publisistik dil var, məişət dili var, texniki dil var, elmi dil var. Bax, görün, bizim dilimizin hər məqamında, məsəl üçün, adi biz sizinlə kənarda danışdığımız kimi, mən auditoriyada o formada məruzə oxuya bilmərəm, mühazirə oxuya bilmərəm. Yaxud publisistikanın öz dili var, o biraz lakonik, yığcam olmalıdır. Yaxud elmi dil tamamilə başqa şeydir. İndi burada elmi dərəcəsi olan insanlar var, onlar dissertasiya müdafiə eləyəndə, məsəl üçün, görürlər ki, heç vaxt demək olmaz ki, mən filan şeyi belə düşünürəm. Gərək deyəsən ki, biz filan şeyi belə düşünürük. Yəni, ən azı, bax, bütün bu məqamlarda görün nə boyda zəngin bir dilimiz var. Çox gözəl. Milli mədəniyyətin təbliği İctimai Birliyinin sədri Jalə xanım. Bilirsiniz, dilimizin qorunması üçün, dilimizin sevilməsi üçün ən ali tribunalardan biri kütləvi informasiya vasitələridir. Şübhəsiz ki, kütləvi informasiya vasitələri deyəndə mətbuat, televiziya və s. nəzərdə tutulur. Bu günləri elə bir kanal yoxdur ki, orada biz dialekt görməyək, istər aparıcılar olsun, istər alimi olsun, istər onun vətəndaşı olsun. Demək olar ki, alınma sözlər sizin bayaq dediyiniz kimi yar rus, yar ingilis və s. Bizim, mən biraz piş, məndən çıxmasın, məndən də artıq bu sahədə danışanlar, yazanlar olub. Deyək ki, son yazılarımın birində deyim ki, küçənin bir başından öbür başına qədər gedin, küçədəki o plakatlar, o elanlara baxın, görün nə qədər qramatik cəhətdən, səhv, başdan ayağa səhv cümlələr, sözlər və s. və s. Və bilmirsən ki, hansı qapını döyüb, kimə müraciət eləyəsən. Nüşabə xanım toxundu. Bu məsələyə də bir-iki dəfə münasibət bildirmişəm. Dil bilirsən, çox yaxşı. Dövlət səviyyəsində görüşlər görürük, çıxışlar görürük. Gəldi, çıxdı Rusiya və hər hansı bir xarici ölkəyə doğma dili qaldır, başladı Rusça məruz eləməyə. İngilis dilini bilirsən, çox yaxşı. Sən mütləq hansı ölkədə olursansa ol, öz doğma dilində danışmalısan və sənin doğma dilini tərcümə eləməlidirlər. Bu, sən bilirsən, şuarla dili, vətəni sevdirmək olmaz. Bu mümkün deyil. Sən özün öz doğma dilində danışmırsansa, başqa bir ölkədə sən gəlib mənə dildən nə cür sevgi deyə nəyəsə öyrədə bilərsən. Bu yanlışdır. Və ən böyük təəssüf etdiyim hallardan biri də odur ki, bilirsiniz, bu dövlət səviyyəsində olur. Dövlət adamları bunu eləyirlər. Və bu dilimizə böyük bu saygısızlıq, dilimizə olan böyük hörmətsizlikdir. Hörmətli alimimiz Bəxtiyar bəy, buyurun siz. Bildiyimiz kimi, Azərbaycanda bütöv Azərbaycan ideyasını həyata keçirməyə çalışan bir qurum var. Bütöv Azərbaycan ocaqları adlandırır. Mən sevindim ki, bizim 4 məruzəçindən 3-ü həmin qurumun nümayəndələridir. Mən sevindim ki, tədbir aparan siz bizim təşkilatın bütün iclaslarında iştirak eləyərək öz dəyərli fikirlərinizi deyirsiniz, məsləhətlərinizi verirsiniz. Nurəddin bəy, həm də eyni zamanda bizim Demokrat Partiyasının sədri mağdur. Əgər sözünüz varsa, buyurun. Azərbaycan bütövlüyünü qoruya bilmədiyimiz ruhu bədənindən ayrılmış diyar. Güneyində milli haqlarının, yüzeyində azadlıq duyğularının ayaqlar altına salındığı yurd. Təbrizi teokratik molla rejiminin Bakısı avtoritar yönetimin əsarətində can verən miskinli məmləkət. O sahili hiləgər Fars siyasətinin, bu sahili quduz Rus siyasətinin qızazına gedən qoskoca Azərbaycan. Türkmençay Gülistan adlı xəyanət sazışının Arazla tən yarıya bölündüyü parçalanmış vətən. Birinə qondarma İranlı, birinə qurama Azərbaycanlı damğası yapışdırılan, soyu unutdurulan Türkiyədə canım vətən. Azərbaycan. Azərbaycan, sən ey köksü, ateşler içinde qovrulan diyarım,
Sen ey ana yurdum, könül iftiharım, ruhumuzun bir vurduğu bedendin, ölüklenip bölündün, yanan özün, yandıran öz çölündü. Kısmetine ayrılığın dastanını yazdılar, diri iken sinen üstte mezarını kazdılar. Bir kolunu zencirledi Fars adlı teistler, bir koluna kandal vurdu dinsiz ateistler. Azatlığa meydan açan Settari Xandır, Şeyh Mehmet Yabanıdır Tehran'ın da yaddaşlardan sildirilen, Cumhuriyet bayrakdarı Mehmet Emin'dir, Elçi Bey'dir Bakısında yandırdığı çırakları söndürülen. Pehlevi qəsdinə durdu istiqbalının, Şurevi sinəsindən vurdu istiqlalının. Mücahidlər, fədailər can verir güzeyində, zindanlarda, azadlık aşıklarıdır güneyində, qanı axıdılan meydanlarda. Tikanlı məftillər götürüldü, ayrılıqlar götürülmədi aramızdan, Allah'ım bu yara nə dərin yara, hələ də qansızdır yaramızdan. Dedik birləşək, bir olaq, azad olsun ellərimiz, nə biləydik manqurtlara, göz dağıymış türkü deyən dillərimiz. Hökmünü farsdır verən cənubunda millətimin, Rusa boyun əyənlərdir siyasi, siyasəti diz çöktürən şimalında dövlətimin. Mollakratdır təbəssümü o yüzündə dodaqlarda, dodaqlarda Mollakratdır təbəssümü o yüzündə dodaqlarda donduran, başıboş partakratdır bu yüzündə vətən gülzarını solduran. Şuşasıdır bir tərəfdə əsarətin caynağında illəyən, Təbrizdir can verir o tərəfdə, yox kimsəsi dərdini dinləyən. Kəsilir başlar, asılır canlar fitnə yuvası Tehranda, ədalət qapısına daş vurulub bu tayı Azərbaycanda. Zəbani farsini bayraq edib dilimə xor baxır İran, könüllərdir burada edilir İran. Biri milləti çəkib məzhəb davasına, biri döndərib ölkəni bütlər yuvasına. Qardaş deyib bizə Erməniyə hay verdilər, rəyasət düşüşləri torpaqdan yağıya pay verdilər. Kəstirdilər qardaşlara salam olsun deyənlərin dilini, sinəsinə dağ çəkilir burada Qarabağ adlı Oğuz elinin. Şəhriyarıma, səhəndimə qənim kəsildi kəsranilər, əl qoyur imana burada dindən dönmüş nəsranilər. Əl ələ yetdi, el ilə yetmədi, zalimlar girdi araya, aramızdan ayrılıqlar getmədi. Ozan gəlsin, dərdimizi bəyan eyləsin, bəndə bilməz sirrini Tanrım özü əyan eyləsin. Çünki təhkimizdə yəqin ki, həm güneydə olaraq, həm Milli Dirçəlik Hərəkatı Partiyasının nümayəndəsi olaraq, təmsilçisi olaraq Ərza bəy də iştirak edir. Çünki biz beynəlxalq ana dili günü deyəndə ilk öncə 35 milyondan artıq Güney Azərbaycanda yaşayan soydaşlarımızı düşünürük. Bu gündə tədbirimizin bu hissəsi məhz soydaşlarımızın ixtiyarına verilir. Ərza bəy, siz başlayın və bundan sonra bir filmin tarixçəsini danışacağıq və hörmətli ozanımız da bundan sonra bədii hissəmizə başlayacaq. Bildiyiniz kimi İran rejimləri, istər pəhləvilər, istər bugünkü Molla hakimiyyəti ən əsas hədəflərindən biri İranda qeyri-fas millətlərin, özəlliklə Güney Azərbaycan türklərinin milli kimliyini, milli sərvətini, tarixi abidələrini, dilini və mənəviyyatını məhv etməklə məşğuldur. Son illərdə bildiyiniz kimi Güney Azərbaycanda gedən milli azadlıq hərəkatı daha da mükəmməl müstəviyyə çatmış. Nəhayət Güney Azərbaycanda dəyərli ziyalılarımızın, dəyərli ozanlarımızın, dəyərli mədəniyyət xadimlərimizin, şairlərimizin, siyasilərimizin günü-gündən artması İran rejimini qorxuya salmışdır. Və bildiyiniz kimi İran Konstitusiyasında 15-ci maddədə göstərilir ki, İranda olan qeyri-fas millətlər də öz ana dillərində təhsil almaq hüququna malikdir. Maalesef 35 il müddətində hakimiyyətdə olan Molla hakimiyyəti 15-ci öz yazdığı konstitusiyanı zidd çıxaraq Azərbaycan türklərinin və başqa qeyri-fas millətlərinin öz ana dilində təhsilinə ciddi surətdə təpkilər və qadağalar qoyur. İndi bugün dünyada dil haqqında mücadilə aparan, mən deyərdim ki, yeganə bir bölgə var Güney Azərbaycan türkləri ki, öz ana dilləri haqqında mücadiləsini aparırlar. Və başqa yerlərdə də yəni mücadilə keçsə də İran kimi yeganə bir dövlətdir ki, ana dilini istəyən, Allah Taala'nın verdiyi, yaratdığı dilə qoyulan tələbini edən insanlara Adın İslam Respublikası qoyaraq həmin insanları həbslərə, ağır işgəncələrə, təziblərə məruz qoyur, iş yerlərini itirir, şübhəli şəkildə qətlə yetirir və bu yolda aparıcı olan ziyalılarımızı
güllədir, terror elətdirir. Ondan qabaqçı illərdə 1945-46-cı illərdə bir il milli hökumətimizin vaxtında çap olunan kitablar bir ildən sonra İran mərkəzi hakimiyyət tərəfindən meydanlara tökülüb yandırıldı. Ondan başqa minlərlə bizim soydaşımız deportasiyalar, sürgünlərə, edamlara, həbslərə məruz qaldılar. Bu gün də həmin proses 200 il müddətinə davam edir. Güney Azərbaycan türkləri artıq qabaqçı Güney Azərbaycan deyil və bugün dünyada başqa bir atmosferdə hərəkət edir. Bugün Güney Azərbaycanda gedən milli azadlıq hərəkatına, özəlliklə dil hüququna əldə olunmasına bizim dünya ictimaiyyətinin dəstəyindən başqa ən əsası Güney Azərbaycan türklərinin ümidi, müstəqil Azərbaycan Respublikası, müstəqil Azərbaycan dövlətində olan soydaşlarımız və türk dövlətlərində olan devlet xadimlərinin, parlamentlərinin bu məsələni gündəmə gətirilməsidir. Dünən və sıralı gün Güney Azərbaycanın Miyana, Zəncan, Əhər, onunla öncə ayın 20-sində Əhər və İslamşəhər, yəni Tehran ətrafında İslamşəhər şəhərlərində ana dili günü ilə bağlı tədbir keçirən milli fəalların əksəriyyəti həbs olunub. Yəni təkcə Əhərdə 100-ə yaxın bizim milli fəalımız həbs olunub və üst-üstə 200-dən artıq milli fəalımız hal-hazırda məhz ana dili günü ilə bağlı tədbir keçirdiyinə görə həbsdədir. Biz dünən partiya olaraq münasibətimizi bildirdik. Əgər icazə versəz, bugün daha da təkmilləşdirilmiş formada sizlərin gəl mərasim iştirakçıları adından bir daha açıqlama verək ki, yəni çünki dünən də bizə məlumat gəldi ki, İslam şəhərdə də çoxlu milli fəallar həbs olunub və onunla bağlı bir bəyanat qəbul edəyək və bununla da bugünkü tədbirin rəsmi hissəsini sona çatdıraq və sizin alqışlarınız altında Yanar Sönməz bəyi, yəni Güneydən gələn ozanımızı mən səhniyə dəvət edirəm. Sazın diliyle danışın. Mən öncə səlamlayıram bütün dostlara, bütün oxşadam ki, sizi cəmizdəyəm və başda təşəkkür edirəm bu tədbiri quranlara, Ümid Partiyası ilə və əzizim Rüfət bəy ki, bizi bu gün bura dəvət etdi və Dünya Ana Dili Günün bütün Türk dünyasına, Azərbaycanlara və özəlliklə Azərbaycan Türk dünyasından o ayrı qalan, həmişə mən belə deyəcəm, Türk dünyası hər nə problem nə olsa da öz yerində Türk dünyasından qopub ayrı qalan Güney Azərbaycan doğrudan bütün varlıqları bugün təhlükə altındadır. Və onlara da təbrik deyirəm buradan Dünya Ana Dili Günü o gün olsun ki, bu haqqı alaraq bu günü qutlasınlar, bu günü bayramlasınlar. Amma bildiyinizə görə bu il ilki dövlət ayı ruhaninin başçılığı ilə, prezidentliyi ilə ki, nə haqlar ana dilimizə görə verildi. Ki, türklü Azərbaycanların, İranda yaşayan əqvamın, millətlərin, dillərin verəcəyik, 15-ci maddəni icraya keçiriləcəyik və bu millətin içində gözəl bir sevinc yarattı. Ona görə bu ilki Dünya Ana Dil Günü artıq və qolu evlərdə, başqa-başqa şəhərlərdə qutlandı. Amma təəssüf ki, böyük bir hücum oldu bunlara, töküldülər evlərə dostlar, qardaşlar ki, Dünya Ana Dil Günü yığışmışdılar, o günü qutluyalar. Bu iki gün içində 200-ə yaxın milli fəalımız bu gün həbsdədir. Onlara da yolları davamlı olsun. İnşallah ki, bizlərin və bir Quzey Azərbaycanda olan azərbaycanlılar rizamız budur ki, içəridə bir para şəraitləri yoxdur, şərait çətindir, tuta-tutdur. Bunların səsini biz artıq dünyaya çatdırmalıyıq ki, Güneydə doğrudan demişkən, dediyim kimi, Türk dünyasından parçalanmış bir bölgədir Güney Azərbaycan ki, bax, bugün onun nə dili var, nə rəqsi var, nə musiqisi var, nə ədəbiyyəti var, heç zadı yoxdur. Mən hərdən bir para festivallara baxıram, dünya uşaqlar Türk festivalları məsələn, ona baxaraq orada Güneydə ciddən ürəyimizdən qanlar axır ki, bax, bütün dünya türkülərinin uşaqları ya hər nələri festivallarda vardılar, öz mədəniyyətlərini göstərirlər dünyaya, amma Güney Azərbaycan bunların hamısından məhrumdur. O günün arzusu ilə ki, biz də öz varlıqlarımıza çatacağıq, tək ki, birliyimiz olsun inşallah.
sevendim havalarının sürüm. Nerede bil kurmula den can hemedanın soruram. Mil bugalından başı dağılır karavandan soruram. Üçün altındaki köz bile olur sanırlar. Hepsin haksası bir de danışmak istəyirəm. 2007-ci ildə biz oradakı milli fəallarla bərabər mən əslində bunların varlığı ilə orada qürbət yaşamadım Güney Azərbaycanda. Biz bir disk hazırlayıb dilimizlə bağlı Güney Azərbaycan şəhərlərində yaymağı planlaşdırdıq və bundan ötürü Güney Azərbaycanın bir şəhərinə getməli olduq. Orada çox hörmətli bir insanın yanında və biz orada diski hazırladıq, montaj elədik, ssenarisini mən yazdım amma sonra mənim səsimlə oxunanda Şimali Azərbaycanın olduğum bəlli olduğuna görə onun səsini Adil səsləndirdi. Çox qısa bir
müddətlidir. Əgər adil bir də ifadəsin, ondan sonra filmə də baxaq, sonra tədbiri bitirək. Ulu Tanrının adı ilə. Bura İran ölkəsidir. 70 milyon əhaliyə, 1 milyon 600 kilometr əraziyə malik geniş bir ölkə. Burada onlarla millət yaşayır. Fars dilinin yeganə rəsmi dil olduğu bu məmləkətdə əhalinin yarısından çoxu türkdür. İran adlanan ölkənin mərkəzi Təbriz olan Şərqi Azərbaycan ustanında, mərkəzi Ürmiyə olan Qərbi Azərbaycan ustanında Zəncan, Ərdəbil, Qəzvin, Həmədan ustanlarında milyonlarla türk yaşayır. Ölkənin paytəxti 15 milyonluq Tehranda da əhalinin yarısı türklərdir. Müxtəlif millətlər yaşayan bu böyük şəhərdə dini əqidəsi, hətta qeyrəti belə müsəlmandan fərqlənən neçə min erməni yaşayır. Rəsmi sənədlərə görə 6 min məktəblisi olan ermənilərin ümumi sayı 20 mini keçir. Amma onların stadionları, mədəniyyət sarayları, ruznamələri, dərgiləri, nə bilim, hər şeyləri olmaqla yanaşı, erməni uşaqlara erməni mədrəsələrində, ana dillərində dərs verilir. Bu, təbii haqdır. Amma bir millət üçün, bir qovm üçün yox, hamı üçün. Altı yedi yaşına tək öz anasının, atasının dilindən şeirlər, nəğmələr öyrənən türk balaları mədrəsəyə gedəndə təzadlı bir dünya ilə üzləşirlər. Doğrudan da bu uşaqların günahı nədir? Azərbaycanın hər köşəsində bu körpə balalar mədrəsəyə gedəndə nələr çəkirlər? Təbii ki, bu onların ölkənin qanunu əsasisi ilə təsbit olunan haqlarıdır. Bugün qərb insanının Allah bilir hansı məsələləri, düşündükləri, müşkülləri həll etmək istədikləri bir zamanda biz ibtidai haqlarımızdan danışırıq. Doğrudan da bir qərbli üçün nə qədər gülünc görünsə də bizim üçün acıdır, faciədir. Və bu faciə haqlı olaraq etiraz doğurur.
bu uşaqların, bu dilin doğrudan mı bu haqsızlığa ləyaqəti var? Belə görünür ki, bu gözəl balaların yeganə günahı onların türk olaraq dünyaya gəlməsidir. Doğrudan da türk olmaq qəbahətdirmi? Bu suala ən doğru cavabı tarix verə bilər. Tarix nə deyir? Azərbaycan türkü tarixdə hansı izləri qoydu? Xoşbəxtlikdən bu bizim üçün tarixdə qızılla yazılan səhifələrdir. Ədəbiyyat dənizinə Nizami, Fuzuli, Mollana, Nəsimi, Vaqif, Sabir, Nəbati, Mirzəcəli, Möcüz-i Şəbistəri, Hadi, Cəfər Cabbarlı, Pərvin Eksami, Hüseyin Zabit, Şəhriyar kimi duhaları biz bəxş etmədikmi? Dünyanın şifahi ədəbiyyatına Dədə Qorqud, Çoroğlu, Əsli Kərəm kimi dastanları biz yaratmadıkmı? Elm dünyasına Farabi, Bəhmənyar, Biruni, İbn Sina, Yusuf Məhəmmədəliyov, Əllamə Təbatəbai, Əllamə Cəfərini, İslamşinaslıq elminə Siqqətül İslam, Şəriət Mədari, Müqəddəsi Ərdəbili kimi alimləri biz vermədikmi? Döyüş meydanlarında Babəki, Çoroğlunu, Sattarxanı, Şəhid Şeyx Məhəmməd Xiyabanını, Bağırxanı, Tumrus Ananı və çoxlu ələnləri biz vermədikmi? Şərqdə ilk cümhuriyyəti biz qurmadıkmı? Şərqdə ilk teatrı biz yaratmadıkmı? Şərqdə ilk ruznaməni biz nəşr etmədikmi? Şərqdə ilk operanı biz yazmadıkmı? Bir sözlə türk övladının tarixdə yaratdıqlarını saymaqla bitməz. Yəqin ki, Mənfur Rizaxan zamanından mənşəh tapan şuvunizm təfəkkür sahibləri bütün bunların cavabını yaxşı bilirlər. Amma nə fayda? Onlara fərq edirmi? Son əsrin həqiqətləri bizə qarşı yalnız bu acı təcrübəni göstərir. Ögey münasibət, ögey qardaşlıq, ögey bölgü və nə bilim bizə qoyulan müxtəlif hürmətsiz adlar. Mən nə qədər ögey olaramsa, Qarabağda şiənin qanını tökənlər o qədər doğma olur. Və bu doğmalıqla onlar o qədər həyasızlaşırlar ki, Tehranın mərkəzində müsəlman türkə açıq, aşkar tohin edirlər. Şübhəsiz bu həyasızlığa rəvac verənlər var. Ananı vurmuşdular. Ermənin sən neyin adın Erməniyə, nə dedin? Xəzəngül. Erməniyə nə dedin balası? Qızı araladı, atasını apardı, ağaca bağladı. Dedi ki, denən yer erməninindir. O da dedi, mən ölümdən qorxmuram. Yer Azərbaycanlınındır. Ya ölümdən ötəri mən deyim ki, yer erməninindir. Həylədən də dizinətdən benizini atdı, ipişqanı verdi. Dedi, səni yandırırıq. Denən ki, yer erməninindir. Dedi, yox. Yer Azərbaycanlınındır, Azərbaycanlınındır olacaq. Kişi öləndə də iyidinən ölər. Qayıtdılar ondan sonra qurşaq atan yandırdılar. Benzin atdılar, yandırdılar. Ağaca bağlı, qolları çataqlı, qıçaları çataqlı. Ortasından da məftillə bağlayıblar ağaca, bir yoğun ağaca. Dedi, səni yandırırıq. Dənə qurşaqdan aşağın salamat qalsın, ged o iş balanı sax. Dedim, ağa lazım deyil. Ailəmi öldümüsən, qızımı öldümüsən.
da mənim yaşamağım nədir ki, gedəm yaşayam. Elə məni döldü. Yer Azərbaycanlıdır. Bəndə bıratan yandıdılar bir... Əgər mədrəsələrdə dərsi kitablarında türk uşaqlara öz mənsuf olduğu millət, nökər, qulam millət kimi təqdim olunursa, daha bunun cavabı aydın olar. Türkü rüznamələrə qoyulan qadağanlar, hətta mağazalarda belə türkü adlanan istifadəyə yaradılan məhdudiyyətlər OJ qardaşlığın təzahürü deyilmi? Bütün bunların müqabilində türk övladı necə dözür? Bütün bunlar bir yana qalsın. Balalarımıza Sevinc, Elxan, Sevda kimi müxtəlif türk adları qoyanda evladlarımız birdən-birə olur bicanə. Öz el obasından ölkənin paytaxtı Tehrana gələn cavanlarımız özgə dilində danışanda məsxərə olunur. Halbuki onlar ya təhsil üçün gəlirlər, ya da öz yurdunda iş tapa bilməyib, ailəsini dolandırmaq üçün Tehrana, hətta İsfahana, Şirmana belə üz tuturlar. Hələ bunlar da bir tərəfə, milli adlanan 8 televizyon kanalında bu millətin qanunu əsası ilə müəyyən olunan haqları əsasında ana dilində bərnamə qoymadıqları bir yana qalsın. Türk milləti daim hürmətsizliklə üzləşir, ələ salınır. Çilta saxtamın nə çilta tabağa? Şuna yəni hoz məsəzi? Ma həmməti məsəzim. Əz xonu girifdə tə hər kari kərdəsimin bərmiyyət mə məsəzi? Tövbə qarımən şək dəri? Nə, nə? Onları bax. Qoca, bəlgə təmirqar səyyar. Ağa təmirqar səyyar. İndi siz deyin, buna qardaşlıq mı deyərlər? Bəs bu millətin bu toprağı qorumaq üçün Babək nəslindən törənən şəhidlər vermiş. Bakirilər, Şəfizadələr, Yağçıyanlar tərbiyə etmiş. Ya dillilər gələndə əlinə hamıdan əvvəl silah almış, Şəhriyar demiş, evladları İran üçün şəhid olmuş, külünc çalmış bu millətin yalnız və yalnız öz ana dilində, ona layla çalınan dildə dərs oxuması həqiqətən böyük faciə ola bilir. Qoy bu suala millət özü cavab versin. Thank you.
gün ki ola izə səma on fətirət. Ol gün ki ola izə səma on fətirət. Ol gün ki ola izə nucumun kədirət. Orda tutaram ətəyindən su elət. Deyərəm gözəlim, be aynı zəmmin qotilət. Be aynı zəmmin qotilət. Be aynı zəmmin qotilət.
sıçır sıçır